Canlı yayımda məhkəmənin bir də belə ifadə olması. Canlı yayımdadır. Bəli, canlı yayımdadır. Yada gəlir. Salam Nazim müəllim, hər vaxtınız xeyir. Salam, salam. Bir az məhkəmədə bir dəqiqə, bir dəqiqə xahiş edirəm. Kim biraz geniş yığız. Ha. Biz tərəfə çağırın da oraya. Nazim əm, bugünkü məhkəmə ilə bağlı niyə etiraz təqdim olundu, nə baş verdi? Etirazı Ordu Möhiyyətinin özü vermişdi. Keçən məhkəmə iclaslarında, hələ məhkəmənin hazırlıq iclasında o məhkəmə iclaslarına qolu qandallar gətirilmişdi. Mən vəsait qaldırdım ki, onun qandallarını məhkəmənin iclaslarında açsınlar. Lakin arxadan qandallamışdı, onu tamam asmaq əvəzinə arxadan açdılar, qabaqdan qandalladılar. Məhkəmə iclasının sədri eləyən hakimdən xahiş elədim ki, bunun qolu asılmalıdır da, Avropa Məhkəməsinin qərarları belə tələb edir. Ancaq sədri eləyən hakim Rasim Sadıqov həmin məsələni, yəni qandallardan azal olması məsələsini atdı konvoyun üzərinə ki, onlar bilər, bu bizim səlahiyyətimizə aid deyil. Bu səbəbdən hakim Rasim Sadıqova hələ iyul ayının 30-da etiraz vermişdim. Getdilər, gəldilər, etiraz təmin olunmadı. Sonra etiraz təmin olunmadı, qərarı elan edən hakimlərdən biri bizim Nazirlər Kabinetinin qərarına istinad elədi ki, güya Nazirlər Kabinetinin qərarıyla bu məsələ tənzimlənir. Həmin hakimin diqqətinə çatdırdım ki, bu Avropa Məhkəməsinin prezident hüququdur. Bu, işgəncə faktı kimi tanınıb Avropa Məhkəməsinin qərarında, məhkəmə iclas salında qolu qandallı olmaq. Bu görünür hakimin xətrinə dəydi, başladı dövlət iddiasına ki, belə vəkillər barəsində cinayət işi qaldırmaq lazımdır. Digər hakim də onun sözünü dəstəkləməyə başladı ki, məhkəmənin nüfuzdan salır bu cür söz deməklə. O səbəbdən ki, yəni Avropa Məhkəməsinin qərarına görə məhkəmənin iclas salında oturmaq işgəncə faktı kimi tanınıb. O səbəbdən nə qədər ki, belə hədə qorxular gəldilər, mən götürdüm, iyul ayının 30-da bütün məhkəmə tərkibində etiraz verdim. Ancaq ki, müşavirə sıxdılar, gəldilər, baxılmamış saxladılar. Bununla belə növbəti məhkəmə iclasında Orucov Möhiyyəddinin özü etiraz verdi. Heç mən gözləmirdim ki, o etiraz verdi. Etiraz verdi ki, mənim vəkilimlə, müdafiəçimlə keçən məhkəmə iclaslarında çox şovut davranırsınız. O həmi mənim hüquqlarımı pozur, həmi onun hüquqlarını pozur, o səbəbdən etiraz vermişdi. Bu gün həmin etirazı təqdim elədik. Bundan əlavə, Möhiyyəddinin etirazı da baxılmamış saxlanıldı. Bundan əlavə, mən elektron məhkəmə sistemi vasitəsilə vəsadət göndərmişdim. Ki, o qərar qəbul eləmişdilər. Mənim verdiyim məhkəmə tərkibinə verdiyim etirazda qərarı elə yazmışdılar ki, güya mən tamamilə başqa bir əsaslarla, başqa bir dəlillərlə məhkəmə tərkibinə etiraz vermişəm. Vəsadət vermişdim ki, ona baxın, düzəldin qərarınızı. Hakim qayıtdı ki, yenə agresiv başladı. Nə bilim, biz bir dəfə münasibət bildirmişik, dedim, vəsadət vermişəm, vəsadətə münasibət bildirəm. Elə bil ki, bunlar gözləyirdilər ki, nəsə bir həqiqətən də bir qızışdırıcı məqam olsun. O səbəbdən başladılar ki, vəkillər kollegiyasını, özdə mən məhkəmənin sədrinə də şikayət vermişdim ki, məhkəmənin tərkibi düzgün baxmır. Özünüz götürün, baxın, görün, tərkibə itiraz vermək lazımsa da onu təmin edin. Başqa tərkiblə əvəz edin. Bu məsələlər yığılıb toplanmışdı. Elə bil ki, bir işarə axtarırlar ki, o səbəbdən məhkəmənin iclasını yarımsız saxladılar, sıxdılar, getdilər, gəldilər ki, mənim barəmdə vəkillər kollegiyasının rəyasət heyətindən şikayət göndərilsin hakimlər tərəfindən. Həmin şikayətə cavab verilənə qədər deməli, məhkəmənin iclası dayandırılsın. Görün, bir dənə vəkil barəsində şikayət göndərilsin, o vaxta qədər nə vaxt cavab gələcək, ya gəlməyəcək, o vaxta qədər məhkəmə prosesi dayandırılsın. Görün, nə qədər təqsirləndirilən şəxsin hüquqlarını pozurlar. Bir nəfər müdafiəsindən qərəzli olduqlarına görə şəxsin işinə baxılmasını bir dənə müdafiəsi barədə məsələnin həllindən asılı ediblər məhkəmə tərkibi. Onlara akvarium sözü pis təsir elədi ki, niyə akvarium deyək? Deməli, siz, Afiyyəddinin bir sizinki vəfadəsi var idi. Afiyyəddinin bir sizinki vəfadəsi var idi.
Onun itirazı var idi. Mənim vəsaitlərimi əvvəldən elektron sistem vasitəsindən göndərmişdim. Ona baxmaq istəmirdilər. Qaldı ki, o akvarium söhbəti, akvarium sözünü mən dırnaqsızda yazmışdım. Yəni, cinayət prosessual məcəllədə, Azərbaycan qanunlarında o təqsirləndirilən şəxsin məhkəmə iclas salonunda saxlanılmasının hansısa bir formada adı yoxdur. Əksinə Avropa Məhkəməsinin qərarında mən rastlaşmışam. Onlar Avropa Məhkəməsinin qərarında elə akvarium sözündən istifadə edirlər. Yəni, şüşəli kabinə ondan istifadə edirlər. Özü də naxsı arasında. Mən də həmin formadan terminlə istifadə eləmişəm. O hakimlərin xətrinə dəydi ki, mən məhkəməyə hörmətsiz deyirlər. Mən fikrimi bu formada ifadə edirəm. Fikir ifadə olunması, etik normalara uyğun olaraq ifadə olunması nə vaxtdan məhkəməyə hörmətsiz deyə hesab olunur. Bəs mən şikayət verəcəksiniz mi? Nədən? Hakimlərdən verəcəksiniz. İndi o sənətlərin bəzilərini götürdüm, bəzilərini gəlib götürəcəm. Şübhəsiz ki, müəyyən hərəkətlər edəcəyik. Onsuz da müəyyədlərin işinə hələ baxmırlar. Deyirlər ki, qoy vəkillər kollegiyası vəkili kənarlaşdırsın və yaxud onun barəsində nəsə bir qərar qəbul eləsin ki, ondan sonra vaxtın təyin eləsinlər. Yəni deyirəm, gülməlidir ki, məhkəmənin vaxtını müdafiəsinin, vəkillər kollegiyasında müdafiəsinin işinə baxılmasını nasıl ediblər? Möhiyyətin yenə məhkəmə istintaqı, onda yenə başlanırsa, dursun ömrəm, bir başa düşdür. Yox, vaxtını təyin eləmirlər. Hakimlər vaxtı təyin eləmirlər. Ki, məndən şikayət edəcəklər vəkillər kollegiyasına. Vəkillər kollegiyası o şikayətə nə vaxt baxacaq, nə vaxt hakimlərə cavab göndərəcək, ondan sonra vaxtı təyin edəcəklər. Bunların belə deyək də, mən deyirəm ki, qeyri-obyektivliyi gör nə qədər, hansı həddə satıb ki, vəkil lazımdır valideynlərə gəlib mənlə müqavirəni pozacaqlar, gedib özlərini vəkil tutacaqlar. O təqsirləndirən şəxsin günahı nədir ki, mənim işimə baxınına qədər onun məhkəmə iclasını siz dayandırırsınız, baxmırsınız. Yəni, bir abırsızlıqdır. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun.